Rəfail, və çox maraqlıdır ki, təbii ki, yenə idmana qayıdacağım. Çünki Rəfail buradadırsa idmandan ancaq danışmalı. O, səninlə bərabər həyəcanı keçirən, təbii ki, valideynlərdir. Burada Azərbaycan xalqıdır, bütün Azərbaycanlardır. Amma müəllimləri burada xüsusilə qeyd eləmək istəyirik, ayrıca qeyd etmək istəyirik. Çünki hətta təsəvvür elə baş məşqçi hal-hazırda studiyamızdadır, bizim efir otağındadır. Yaşar müəllim, burada da Rəfaili tək qoymayıblar. Demək olar ki, bütün günü çiyin-çiyinəsiniz müəllimlərinizlə. Əlbəttə ki, mən 7 yaşımdan... Şahin müəllim də buradadır, bəli. Bəli, 7 yaşımdan bu idmandayam və iç sözü müəllimin olub ki, evdə valideynlər, zalda isə valideyn biz sayılırıq sözün yaxşı mənasında və əsl mənasında. Mən həqiqətən də ilk növbədə Allahıma, sonra öz ailəmə, anamatama, yəni idman baxımından qardaşlarıma təşəkkür edirəm və öz ailəmə. Çünki hər bir anda mənə başa düşürlər. Elə bir vəziyyətlər olur ki, idmançı, nəinki mən hər bir idmançı çəkis alanda olur ki, bir günə 4 kilo yarım, 5 kilo salırıq və onda insan çox əsəb olur. Xoş belə bir söz onun xətrinə deyə bilər. Onlara dözürlər və çox sağ ol deyirəm və ondan sonra ikinci ailəm sayılan öz müəllimlərimə təşəkkür eləmək istəyirəm. Bildiyiniz kimi mən Sumqayıt şəhərində bu idmana başlamışam. Rəfail Məmmədov rəhbərliyi altında idman eləmişəm. Çox sağ ol deyirəm. Öz şəxsi müəllimim Füzuli Musayevə çox sağ ol deyirəm. Ümumiyyətlə, biz də salamlayırıq və fürsətdən istifadə edib Assosiasiyanın prezidenti Ülvi Quliyevdir və Federasiyanın prezidenti Yaşar müəllimdir. Bugünkü gündə demək olar ki, 2020-ci il üçün əlindən gələni eləyir ki, yəni elə şeylər var ki, pərdə arxasında da görsənməyən şeylər və çox sağ olsun əllərindən nə gəlirlər, eləyirlər. Vitsə prezidimiz Fərid müəllimə çox sağ ol deyirəm, Rəhman müəllimə və yeni seçilmiş bizim baş məhcimizi salamlayıram və Şahin Xudaverdi və çox sağ ol deyirəm ki, əlindən nə gəlir eləyir, Qurban Tağıyevdir, Hüseynov Rəşad, Hüseynov Seymurdur və Anar müəllim, Oxtay müəllimə minnətdarlığımı bildirirəm və biz bir yerdə çalışırıq. Heç vaxt Rafael, öz başına Rafael olmayıb, Rafael olmaq üçün dayanmadan idmandır, müəllimlərin əziyyətidir və ümumiyyətlə bir yerdə bu qızıl medala gətirib çıxardı. Doğru, Rafael, ümumiyyətlə biz sənə qoşulub, bütün bu sadaladığın və yadından çıxan müəllimləri belə buradan biz salamlayırıq və təşəkkür edirik. Niyə? Çünki səni, yəni biz əbəs yerə tərif etmirik. Bunlara layiqsən və hətta sənə idmanın canlı əfsanəsi, yaşayan əfsanəsi də deyirik. Çünki insan 15 il döyüşsün və heç bir döyüşdən medalsız qayıtmasın. 4 oyundur ki, bu da o qalibiyyətlərin yanında demək olar ki, heçə enir. Bu necə bir hissdir? Oyuna gedirsən və ancaq medal, ancaq qələbə, ancaq qalibiyyət. Doğrudan da çox gözəl vurgulayırsınız. Mən sizə çox sağ ol deyirəm. Tərif etdiyiniz üçün tərif mənə yox, Allah'a məhsusdur, amma çox sağ olun yenə də. Bu ən böyük sirlərdən və çətin bir şey idmanda olan şeylərdir. Bir şeydir ki, idmançı bir dəfə medal verir, iki dəfə medal verir və üçüncü, dördüncü dəfə artıq xalqımız buna vərdiş eləyir. Artıq ikinci yer olanda elə dostlarım var ki, salam vermək istəmir mənə. Yəni, öyrəşiblər bu gözəl xüsusiyyətdə, amma mənim üçün çox çətindir. Amma ona görə daim idman sirlərimi özümdə saxlayıram və baxmayaraq ki, bugünkü gündə 33 yaşım olacaq və 32 yaşım var. Haradasa mən az məşq eləməliyəm, yox, günü-gündən çalışıram. Çünki məsələn, bu il 2018-ci il başlayıb, 2 aya 2 final vuruşmuşam, bir dəfə ikinci olmuşam, axırıncı son saniyədə xal buraxmışam. Bu da mənim üçün özümə dərs olub və Dubaydan qızıl medalla qayıtmışam və bunun sirri ondadır ki, çempion oldum, qayıtdığım, heç qayıtmıram. Atelə qayıtdım, axşamda mən artıq məşqdəyəm və düşünürəm ki, məşqlərimi davam edəcəm, nə qədər canım suludur, bayrağımızı yüksəklərə qaldırır və himimizi səsləşir. Və həqiqətən də 15 ildir sir var dedi, həqiqətən də burada bir sir var ki, bunu Rəfail bilir. Yox, gözləməyək, biz o sirri açmayacaq. Yox, açmayacaq. Ona görə yox ki, bilirik. Ona görə ki, biz də bilmirik. Amma Azər, bir məqam çox maraqlıdır. İnsan 15 ildir eyni çəkidə yarışır. Yəni, bu çəki nə artmaz, nə azalmaz. Ay, Rəfail, bunu necə bacarırsın? Sən səhərdən bu çəki ilə bağlı bizim baxırımıza çıxır sənə. Çox maraqlıdır. Ən maraqlı, Lalənin bugün ən maraqlandıran məqam odur ki, bu çəkini, bayaq Rəfail deyir ki, mən olub ki, bir gün əzdə 4,5 kilo atmışam, Lalə belə, necə edirsiniz onu? Mənə də öyrədim. Bəlkə sin elə bunda da 15 dəfə qalib gəlməyin. Çox maraqlıdır.
Ümumiyyətlə gərək insan öz yeməyinə, qidalarına fikir versin. Və, bilirsiniz, adi bir insanlarda arıqlamaq çox çətin olmur, bir az çətin olur idmançılardan. Çünki siz necə ki, gözəl veriliş aparırsınız, Azərbaycan xalqını işıqlandırırsınız, sizə də çox sağ ol deyirəm. Hər bir insanın öz işi və öz işində necə də peşəkar olmağı, profesional olmağı öz sözünü deyir. Və biz artıq vərdiş almışıq, bizim üçün asandır, inşallah verilişdən sonra danışırız. Sadəcə biz bir sual işimizdə qaldı da, çünki mən bilirəm ki, tamaşaçılar da onu gözləyir. Bayaq da biz Rafa ilə qısa bir şəkildə bu barədə söhbət elədik və çox da üzərinə gedə bilmirəm. Başa düşürsünüz də nəyə görə üzərinə gedə bilmirəm. O yüzdən de, yenə də mən... Hər zaman qalib olan insandım. Qalib olan insandım. Və mən yenə də o məqama toxunmaq istəyirəm, çünki tamaşaçılarımız ən çox gözlədiyi Rafa ilə məqam budur. Biz demirik burada hansısa bir fənd və kata göstərmək. Amma hər tamaşaçıda bir özünü müdafiə istəyi olur. Məsələn, Lalə də hər zaman deyir ki, çox maraqlıdır da insan özünü müdafiə etmək üçün qısa bir şəkildə ona nə məsləhət görərdi Rafael fənd olaraq ki, bir insan qəflət bir insan tərəfindən hücuma məruz qaldığı zaman o vəziyyətdən çıxmaq üçün hansı fənd bir... Heç kimsə bir sirr açdı Rafael, yaxşıdır da, bir sirr açdı. Elə sirr deyəndə o elə bir vəziyyətdir ki, baxır kimdən və necə düşürsən həmən bir situasiya. Ən gözəl şey səbr etməkdir və səbr idmanıdır. Peki birini göstərək, nə olar Rafael? Görsənmək gələn verilişdə söz verirəm ki, inşallah tələbələrim olanda tələbələrim gələr. Və salam, deməli gələn verilişdə biz dəvət edəcəyik. Məncə heç sən də çox riskə getmə. Mən də öz tələbələrimi çağırıram, gələr uşaqlar burada göstərərlər. Problemdir. Yaxşı, gələr. Amma inanırıq ki, o qalibiyyət, bu yarışma olacaq. Yarışmadan sonra qalibiyyətlə dönəcəksiniz və biz sizi yenidən burada görəcək. Və onda niyə də yox, tələbələrdən də dəvət edin. Bilər ki, burada hansısa bir fəndləri göstərsinlər. Elə Allah qoysa Şahin müəllimin özünü də dəvət edin. Gələr və belə deyək, qalibiyyətlərdən danışar. Və Rafael, bütün bu uğurların təbii ki, kökündə əsas dayanan vacib məqamlardan da biri odur ki, bugün dövlətimiz tərəfindən idmana o qədər güclü dəstək var ki və qalib gələn idmançıları o qədər ruhlandıracaq addımlar atılır ki, bunun üçün də təbii ki, cənab prezidentimiz İlham Əliyeva, birinci vitse prezidentimiz Mehriban Əliyevaya təşəkkür edirik sonsuz. Bugün Azərbaycan idmanı ən yüksək səviyyədədir və gələcəyi çox parlaqdır. Rafael, təbii ki, səni də inşallah gələcəkdə vətənə belə deyək, brilliant qaş da olmasa özün kimi ona oxşar bir evlatlar bizə bəxş edəcəksən ki, hər zaman qalibiyyətlərlə... Məncə, hər bir müəllimin istəyirdi ki, onun hazırlığı tələbə ondan da üstün olsun. Amma yenə deyirəm, Rəfaili biz bir də qazana bilək. Amma inanırıq ki, qazanacaq. Rəfail kimi olanlarımız çox olacaq. Var belə bir fikrin baş məşçi gələcəkdə inşallah uşaq hazırlamaq? Əlbəttə ki, yəni... Hoplanmadan hop demirəm. Əgər qismət olarsa idman kariyerəmə, yəni vuruşmaq baxımından tatami üzərində son qoyaramsa, federasiyada məsləhət görərlərsə, nəinki tək mən Rafaeləm yox, tək əldən səs çıxmaz və mən və mənim müəllimlərimlə birlikdə həmişə vətənimizə, xalqımıza xidmət eləmək mənim öz şəxsi borcumdur və hamımızın borcudur. Və düşünürəm ki, əlbəttə ki, Rafael yox, Rafaeldən də inşallah Allah Taala üstün, güclü bir idmançı, nəinki bir dənə çoxlu idmançılar olsun ki, biz həmişə sevinək. İnşallah. Bizim göz yaşlarımız həmişə sevinir. İnşallah. Amma bu idmançılar yetişənə qədər səni hələ ki o döyüş meydanlarında gözləyirik. Bəli, qalibiyyətlər gözləyirik. O yer boş qalmasın və inanırıq ki, o yer boş qalmayacaq. Çünki sən yaxşı idmançısansa və bu cür düşünən bir insansansa, mütləq şəkildə sənin bu cür tələbələrin olacaq. İnşallah. Mən buna inanıram. İnşallah. Və Rafael, yəni yenə gedib-gedib eyni şeyə qayıtmaq istəyirəm ki, yəni Rafael çəkiyə. Kimi... Çəkiyə? Yox, çəkiyə bundan sonra. 4 kilo yarımı bir gündə necə atırsınız? Yox, yəni mən sadəcə onu demək istəyirəm ki, əbəs yerə brilliant demirlər, özü də qara brilliantımızdır o bizim. Və, o, ən qiymətli. Bəli, ən qiymətli daşımızdır o bizim. Və Rafael, dünya brendi var ki, adını çəkmirəm, amma sadəcə demək istəyirəm ki, yeganə simasan ki, dünya brendinin reklam çarxında da çəkilirsən və yeganə simasan ki, yenə deyirəm, qalibiyyətdən başqa heç bir şey gözləmir və 5 qat karate çempionu ard-arda olan ilk bizim idmançılarımızdan birisi. Bundan dünya... indi necə tərif eləməyim? Üstəlik dünya ulduzları var ki, biz onları tanıyırıq. Chuck Norris'dir, Steven Seagal'dır. Bu cür dəyərli idmançılar, dünyada öz adlarını artıq yazan idmançılar belə Rafael barədə yəni məlumat verdilər, söylədilər, danışdılar. Bu da doğrudan da bir şərəf vericidir. Mən istərdim ki,
çox istəyərdim ki, bu uğurlar açsın. Amin. Çünki sənin uğurun Azərbaycan xalqının uğurudur və Azərbaycanı bugün yetərincə dünyada tanıdır bizim dövlətimiz və idmançılar da bu sırada öndədirlər.